Müasir dünyada iqtisadi əlaqələr sisteminin vacib elementi hesab edilən beynəlxalq nəqliyyat daşımalar və logistik infrastruktur quruculuğu bir çox dövlətin siyasi gündəmində vacib yer tutur. Bu baxımdan Bişkekdə keçirilən Caspian Investment Forum kimi tədbirlər xüsusi əhəmiyyətə malikdir. Azərbaycan, Türkiyə və Mərkəzi Avropa ölkələrini təmsil edən nümayəndə heyətlərinin iştirakı ilə keçirilən forumda Çindən Avropaya uzanan avtomobil və dəmir yolu nəqliyyatı üçün Trans-Xəzər beynəlxalq nəqliyyat dəhlizinin əhəmiyyətindən danışıldı. Bildirildi ki, tarixi İpək yolu olan və orta dəhliz adlandırılan bu marşrutun canlandırılması üçün artıq Azərbaycanın səyləri nəticəsində ilk addımlar atılıb. Union Logistics şirkət tərəfindən ilk yükdaşımalar həyata keçirilib. Çin Xalq Respublikasından çıxan yüklər Qırğızistan, Özbekistan, Türkmenistan ve Türkmenbaşı port aracılığıyla transit olarak keçib Bakıya artık ilk yükler satmıştır. Ve bundan sonra da bizim amacımız yalnız Azerbaycan'a yok, Türkiye'ye ve Avrupa'ya da transit Azerbaycan olarak bu yüklerin taşınmasını temin etmektir. Bu yolla bağlı bunu demek istedim ki, hem kıymet səmərəliyinə, həm də vaxt səmərəliyinə çox faydası var. Bugün burada orta dəhliz marşrutunun inkişafını geniş müzakirə etdik. Düşünürəm ki, bu marşrut üzrə yüklərin daşınması orta dəhlizin əhatə etdiyi bütün ölkələr üçün faydalı olacaq. Bunu deməyə Çinin iqtisadi inkişafının tempi əsas verir. Bu dəhlizin inkişafı ölkələr arası ticarət dövriyyəsinin artmasına səbəb olacaq. Orta dəhliz ölkələri və şirkətləri arasında artan əməkdaşlıq, dəmir yollarının, limanların və digər infrastrukturun yaxşılaşmasına kömək edəcək. Nəticədə bu təkmilləşdirmələr daha çox yük həcminin şimal dəhlizdən orta dəhlizə, xüsusən də Çindən Avropaya ən qısa zamanda çatdırılması təmin olunacaq. Orta dəhliz vasitəsilə bizim ölkəmiz dənizə çıxış əldə edəcək. Bu baxımdan Azərbaycanla tarixi əlaqələrimizi nəzərə alaraq gömrük prosedurlarını maksimum dərəcədə sadələşdirməliyik ki, yükdaşımalar da rahat həyata keçirilsin. Bununla biz dünyanın ticari dövriyyəsinə də öz töhfəmizi vermiş olacağıq. Çindən daşınan yüklər təkcə son istehlak malları deyil. Bugün Azərbaycanda artan istehsalat fonunda Çindən həm də daşınan yüklər, xam mallardır, avadanlıqlardır, maşınlardır ki, bu sahibkarlığın inkişafı nöqteyi nəzərindən bizim üçün daha böyük əhəmiyyət kəsb edir. Hazırda Qırmızı Dənizdə davam edən böhran qlobal ticarət üçün böyük təhlükə yaratmaqda davam edir. Bu marşrutun faktiki olaraq bağlanması beynəlxalq daşıma qabiliyyətini təxminən 20% azalda bilər. Bütün bunlar onun deməyə əsas verir ki, yeni marşrutlardan istifadə etməyin vaxtı çoxdan çatıb. Rövşən İlyasov, Ayşən Cümşudova, İlkin Əli, ASTV Xəbər, Bişkek, Qırğızistan.